Təvhid kitabı. Müəllif Əhməd Ələsəminus. Rəhməmlə və rəhimlə olan Allah nədilər. Bu kitab nə üçündür? Allah bulhiyyətin, yəni ilahlıq sifətinin və rübübiyyətin, yəni rəbli sifətinin öz cünhü, yəni əsli və həqiqəti olmasından çox daha böyük və çox daha ucadır. Əsasən onlar Onun Subhanəlləh Əl-A'lanın sifətləridir. Çünki o Subhanəlləh Əl-A'la onun onları tamamlaması üçün və onların da öz varlıq səhifələrindən nöqsanları uzaqlaşdırmaları üçün məxluqatın axtarıb yönəldiyi Allahdır. Və o mükəmməlliyin özündən məxluqatı üzərinə axdıran Rəbbdir. Və o onların qüsurlarını aradan aparandır. Allahın aslı uluhiyyət və yarubiyyət onun özü və həqiqəti deyildir. Doğrusu Subhanu va Taala öz möhtac məxluqatına mütləq mükəmməllik çində təcəllü etdi. Beləliklədi o onların qüsurlarını aradan aparsın deyə. Axtarıb yönəldikləri və mütləq ilah Allah oldu. Və Subhanu va Taala öz möhtac məxluqatına rububiyyətə təcəllü etdi. Beləliklə onların nöqsanlarının üzərinə mükəmməlliklə axıltdı ki, beləcə onlar onu bilə bilsinlər və ona ibadət edə bilsinlər. Çünki bilmədən ibadət etmək mənasızdır və həqiqətdən uzaqdır. Və bu səbəbdən də ən doğru mərifət həqiqəti bilə bilməməyi bilməkdir. Çünki Allah Subhanahu va ta Taala öz məxluqatına onların qüsurları ilə üzləşə Mütləq mükəmməllik olan bu hiyyətə təcəllü etmişdir. Və o da onları ona yönəlməyə və onu axtarmağa sövq edər. Və nəticə itibari ilə də bu mərhələdəki mərifəti əldə etmək ki, o mərifət onların onu bilməkdə aciz olduqlarını bilmələrini xatırlat vəcib etməkdir. Həqiqətin mərhəbəsindəndir. Yəni onların əslə həqiqəti bilə bilməyəciklərini bilmək. Ruhiyyət kasıqlığın ziddi olan zənginlik və mükəmməllikdir ki, kasıpları ona yönəlməyə və onu axtarmağa sövq edər. Ki bununla o, və subxanavətu Allah onların üzərinə mükəmməllik yağdırsın. Beləliklə onlar ondan istəyib ona yönələrkən onu ruhiyyət sayəsində bilmiş olarlar və o onların üzərinə mükəmməllik yaldırarkən onu rəbubiyyət çayəsində bilmiş olurlar. Əsasən uluhiyyət ilə həqiqət arasındakı fərqi ayırt etməmək. Uluhiyyət və rəbubiyyət arasındakı fərqi demək olar ki, ayırt edə bilməyən bir yığın cəmaət olduğu həqiqəti bir tərəfə qalsın. Elm və mərifəti ittihay edər bir çox insanda çaşqınlıqlar yaratmışdır. O qədər ki, bu gün ton bir əminlik içində İslam aləmi olduğuna iddia edən kəslərin min ildən çoxdur ki, Allah Taala'nın bu sözlərinin təfsirini açıqlamaqda acız qaldıqlarını görürük. Yoxsa onlar ancaq onu gözləyirlər ki, Allah buludların kölgəsində mələklərlə birlikdə gəlsin və iş bitmiş olsun. Bütün işlər Allah'a qaytarılar. Bədərə 210 Beləliklə onlar ya ayəyə bir kəlmə əlavə edən, ayənin Allahın əmri gəlsin şəklində olması üçün əmr kəlməsinin ayəyə əlavə edilməli olduğunu deyirlər. Və ayələri öz istəklərinə və rəylərinə görə təhrif edən kəslərdəndir. Sanki Allah Sübhana və Taala bu kəlməni əlavə etməkdə acizmiş kimi. Ya da Allahın gəldiyini və hərəkət etdiyini söyləyən kəslərdəndir ki, o gəlib getməkdən uzaq amnezadır. Və, və beləliklə onların məsəli gecə vaxtı voltasının hara düşəcəyini bilməyən bir oduncu nun məsəli kimidir. Çünki onlar iki atəş arasında qaldılar. Bir atəş Allah haqqında onun gəlib getdiyini demələridir. Bunulda onlar onun məqamını məkana, boşluğa və ya hərəkət etməyə möhtac olan bir yaradılmışın məqamına salırlar. Və digər bir atək də budur ki, ayəni təhrif edib, onda silinmiş bir kəlmə olduğunu iddia edərək onun gəlib-getdiyini inkar edərlər. Ona görə də belə söyləyərək Allahdan subxəna və təala dan qorxmadan onun kəlamını öz məfəinin tamamilə uzaq bir formada təhrif edirlər. Buna həyəsizlikdir. Xristianlara gəldikdə onlar Tövrat və İncildə zikr edilmiş bulunun üzərində gələn şəxsi İsa (ə.s.) etdilər və İsa (ə.s.)ı Allah Sübhana və Taala olaraq düşündülər. Və mütləq ilahi bu alamdakı bir bədənə soxdular və bununla yanaşı onun yoxsulluğunu və ehtiyacını bəyan etdilər və onun mütləq ilahlığını təxrif etdilər. O onların onun haqqında dedikləri şeydən çox daha ulu və ucadır. Və bu kitabı yazmaq gərəkçəliyi buradan meydana gəldi. Çünki bu kitab ilahlıq haqqında Allah subhanu va təala-nın razı olduğu doğru əqiyyəni açıqlayır. Həmçinin Allah subhanu va təala-dan diləyirəm ki, bu kitab həqiqətən xəbərsiz kə aləm olduğunu iddia edən kəslər tərəfindən azırıldıqdan sonra onun subhanə və təala-nın çox sayda məxluqunun hidayəti üçün bir səbəb olsun. Və Allah subhanə və təala-dan diləyirəm ki, bu kitabda onu oxuyan hər fərd üçün xeyir və bərəkət, hidayətdə artış və zəlalətdə düşüş olsun. Və beləliklə onun faydaları yayılə bilsin. Və Rəbbimin qudratından mənə vermiş olduğu şeyin hamısı ilə bu kitabı qısa hər kəsin tutumu çərçivəsində və insanların başa düşməsi üçün çətin olmayacaq şəkildə yazmağa çalışdım. Günahkar.nəqsan Əhməd Ələsalıoğlu